Salam əziz izləyicilərimiz, Xırdalan şəhərində 8 nömrəli məktəbin yanında 3 otağa düzəlmə belə bir gözəl mənzil çıxıb satışa. Bura mənzilimizin bir yataq otağıdır. 3 otağa düzəlmədir əziz izləyicilərimiz, nəzərinizə çatdırım. İşıqlı bir mənzildir. Burası qonaq otağıdır. Qonaq otağından balkona çıxışı var. Yenə də nəzərinizə çatdırım. 8 nömrəli məktəbin yaxınlığında. Və burada bir yataq otağı. İşıqlı bir mənzildir, xoş auralı bir mənzildir əziz izləyicilərimiz. Kupçalıdır, nəzərinizə çatdırım, kupçası əldə. 3 otağa düzəlmə 62 kvadratdır. Koridor hissəsindən burada mətbəxi yerləşir. Və burası hamam sanuzeridir. Birlikdədir. Əsas giriş qapısını görürsüz. Burası əsas giriş qapısıdır. Mənzilimizin qiymətini açıqlayım sizə əziz izləyicilərimiz. Çox münasib bir qiymətdir. 3 otağa düzəlmə, belə gözəl bir mənzil. 85 min manat əziz izləyicilər. 85 min manat. Bu günə bu qədər. Var olun, sağ olun.